NATO ABŞ'ın Rusiyaya tətbiq etdiyi yeni sanksiyaları dəstəkləyir. Kanal 13 reporta istinadən xəbər verir ki, bu barədə NATO'nun aprelin 15-də yaydığı bəyanatda bildirilib. NATO'daki müttəfiqlərin kollektiv təhlükəsizliyini təhdid etdiyi üçün Rusiyaya qarşı bircə fəaliyyət davam edir. Alyansdan qeyd olunub. NATO təmas üçün qapıların Rusiyaya açıq qaldığını da açıqlayıb. Qeyd edək ki, ABŞ Prezidenti Joseph Biden aprelin 15-də Rusiyaya qarşı yeni sanksiyalar paketini imzalayıb.